Verilən diaqramda 3 ip təsvir edilmişdir. A, B, C. ABC iplərinin yerini dəyişirik. B, A, C. Sonda isə B, C, A olaraq ipləri yerləşdiririk. Aydındır? Gördüyünüz kimi iplərin soldan sağa bir ardıcıllığı var. Əvvəl A, B, C ardıcıllığı ilə başlayır. Daha sonra soldakı ip B-nin üzərinə gəlir. Bununla da ortadakı B nöqtəsi birinci mərhələdəki sıranı formalaşdırır. Daha sonra sağdakı C ipi ortaya gətirilir və ikinci mərhələdəki ardıcıllıq formalaşdırılır. Gördüyünüz kimi, əvvəlcə sol, sonra sağ ip ortaya gətirilir. Neçəncici mərhələdə iplərin ardıcıllığı yenidən A B C formasında olacaq. Əvvəlcə sol ipi ortaya, sonra sağ ipi ortaya gətiririk. Sonra yenidən sol ipi ortaya, daha sonra sağ ipi ortaya gətiririk. 3-cü mərhələdə nə etməliyik? 1-ci mərhələdə sol ipi ortaya gətirdik. İlkin ardıcıllıq A B C formasında idi. Sol və orta ipin yerini dəyişdik. 2-ci mərhələdə sağ ipi ortaya gətirdik. 3-cü mərhələdə B və C-nin yerini dəyişməliyik. Yəni sol ipi ortaya gətirməliyik. C B A alınır. 4-cü mərhələdə sağ ipi ortaya gətiririk. 3-cü mərhələdə bunların yerini dəyişdik. 4-cü mərhələdə bu 2 ipin yeri dəyişdirilir. C, A, B alınır. 5-ci mərhələdə bu iplərin yeri dəyişdirilir. A, C, B alınır. 6-cı mərhələdə yenə sağdakı ip ortaya gətirilir. A, B, C alınır. 6-cı mərhələdə iplər ilkin vəziyyətinə qayıdır. Doğru cavabı tapdıq. Növbəti sual. 11 müxtəlif ədəddən ibarət çoxluq verilmişdir. Verilənlərdən hansı medianın qiymətinə təsir edə bilməz? 11 ədəddən ibarət çoxluq. 11 müxtəlif ədəd. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 10 və 11. 11 müxtəlif ədəd verilmişdir. Median nəyə bərabərdir? Burada 5 ədəd, burada da 5 ədəd. Bu tam orta ədəddir. 6 tam ortada yerləşən ədəddir. A Hər bir ədədin 2 qatının tapılması. Hər bir ədədin 2 qatını hesablasaq median 12-yə bərabər olacaq. Deməli bu doğru cavab deyil. B. Hər bir ədədin 10 vahid artırılması. Hər bir ədədi 10 vahid artsaq median 16-ya bərabər olar. Yəni medianın qiyməti dəyişər. C. Sadəcə ən kiçik ədədin qiymətini artırmaq. Ən kiçik ədədi artsaq, məsələn 12-yə bərabərləşdirsək nə baş verər? Bu zaman 12 sıranın bu tərəfinə keçər. Doğrudur. Bu halda median 7-yə bərabər olar. Çünki bu ədəddən əvvəl və sonra 5 ədədi var. Kiçiy ədədin qiymətini artıra bilərik. Bu halda həmin ədədi nə qədər artırdığımızdan asılı olaraq medianın qiyməti dəyişə bilər. 2-dən 12-yə qədər ədədləri ardıcıllıqla yazsaq, median 7-yə bərabər olar. Deməli bu variant da doğru deyil. Digər varianta nəzər salaq. D. Ən böyük ədədin qiymətinin kiçildilməsi. Burada da eyni hal mövcuddur. 11 ədədini 0-a qədər kiçildə bilərik. Ən böyük ədədi 0-a qədər kiçildək. 0-dan 11-ə qədər ədədləri ardıcıllıqla yazsaq, median 5-ə bərabər olar. E. Ən böyük qiymətin artırılması. Əvvəlki variantlar əsasında bunun doğru olduğunu deyə bilərik. İspat edək. 11 ədədini milyona qədər artıra bilərik. Bu halda 6-dan solda və sağda eyni sayda ədəd olar. 0-ı buradan silək. 6-dan kiçik 5 ədəd var. Bəli, bu ədədi istənilən qədər böyüdə bilərik, lakin median hər zaman 6-ya bərabər olacaq. Doğru cavabı tapdıq. Bu qədər.